Balacan rayon polis şöbəsində əməkdaşları tərəfindən keçirilən müvafiq tədbirlərlə 2 fərqli ünvanda yas mərasimlərinin keçirilməsinin qarşısı alınıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəkir regional qrupundan verilən məlumata görə, polis əməkdaşları tərəfindən rayonun Qazıma və Püstə tala kəndləri ərazisində Şəhmir Əmirov və Akif Abdullayevə məxsus xüsusi fərdi yaşayış evlərində xüsusi karantin rejimi qaydalarına zidd olaraq yas mərasimləri keçirildiyi müəyyən edilib. Həm ünvanlara baxış keçirilən zaman sanitar karantin qaydalarının pozulduğu aşkar olunub. Mərasimləri təşkil edən şəxslərlə profilaktik söhbət aparılıb və barələrində qanunvericiliyə uyğun müvafiq tədbirlər görülüb.